Dəyərli müştərilərim, salam olsun yeni gündə hər birinizə. Sizlərə mən bugünkü gündə bazar qiymətindən çox ucuz bir qiymətə qanuni 2 otaqlı 65 kvadratdan ibarət bina evi tapmışam. Mənzilimiz elə bir qiymətdir ki, yəni düşmə qiymət dediyimiz qiymət. Sizə əvvəlcədən əmlakçının nömrəsini qeyd eləyəcəm. Xahiş olunur bu nömrə ilə əlaqə saxlayın. 070 578 87 26 nömrəsi ilə əlaqə saxlayın. Ev bir daha deyirəm, Kupçalıdır. Qaz, su, işıq, hər bir şəraiti var. Məktəb yaxınlığında. Heydər Əliyev adına prospektdən cəmi 10 metr məsafədədir, dəyərli müştərilərimiz. Qiyməti 77.500 manatdır. Yəni möhtəşəm qiymət. Qanuni 2 otaq, 3 pəncərə, ideal bir ərazi. Təqdimat edirəm sizlərə. Baxın, belə bir möhtəşəm qonaq otağından. Bura qonaq otağımız idi. Geniş ölçüyə malik, səliqəli belə bir gözəl qonaq otağımız. Döşəməmiz laminatdır. Şəxsi özünə məxsus təmir olunub. Mənzilimiz hal-hazırda yaşayış yoxdur. Alıb bu mənzili dərhal 400-450 manata əşyalarını qoyub kirayə də verə bilərsiniz və yaxud da özünüz də yaşaya bilərsiniz. Yaxınlığında bütün obyektlər var. İrəlidə eyvan hissəsidir. Solda yataq otağımızdır, ümumi sanitar qapşağımızdır. Giriş qapı hissəsidir, dəyərli müştərilərimiz. Bu qiymətə bazarda belə bir əmlak bu günləri yoxdur. Hamam aksesuarları ev sahibi tərəfindən hamısı quraşdırılıb. Sənəd bir daha deyirəm, kupçadır, dəyərli müştərilərimiz. Kupça da əldədir. Real alıcılarla danışıq yeri var. Bura bizim yataq otağımızdır. Görürsüz, belə bir səliqəli yataq otağımız var. Geniş ölçüyə malik. Gözəl yataq otağımızdır. Həqiqətən də kvadrat ölçüsü var. İstilik sistemi kombi çəkilib. Hal-hazırda bina tam yaşayışlı bir binadır, yerləşir ərazidə. Bir daha deyirəm, metroya işləyən avtobus tam olaraq binanın qarşısından gedir şəhərə, metroya, hara istəsəz. Bura isə böyük ölçüyə malik olan mətbəx hissəmiz. Baxın, belə bir mətbəximiz var. Bu mənzillər ancaq bizdə satışdadır, dəyərli dostlar. Əlaqə saxlayıb gəlib baxa bilərsiniz. Cəmi 2 ədəd mənzilimiz var burada satışda. Biri böyük kvadratdır, biri biraz balaca kvadratdır. Görürsüz, dəyərli müştərilər, mətbəx hissəmiz necə geniş. Qanuni 3 otaq. Üzr istəyirəm, qanuni 2 otaq. Yarı yer çəkən mənzildir. Diqqətinizə görə təşəkkür edirəm. Digər kadrlarda görüşənədək.